İşsizlərin icbari tibbi sığortadan yararlanma qaydası da insanları maraqlandıran məsələlərdən biridir. İcbari tibbi sığortanın tətbiqinə 5 il öncə başlanılıb və bu zaman dövlət büdcəsindən xeyli vəsait ayrılıb ki, bütün kateqoriyadan olan vətəndaşlar xidmətlərdən yararlana bilsin. Hər il xidmətlər zərfi genişləndirilir. Bəs yenilik nədən ibarətdir? Yeni dəyişikliyin məğzu ondan ibarətdir ki, qeyri-formal əməkdə çalışan, qazanc əldə edən, lakin o qazancını rəsmiləşdirməyən şəxslər də icbari tibbi sığortaya cəlb olunacaqlar. Onların sığorta ödənişi qaydası bir qədər fərqli olacaq və muzlu əməklə çalışanların sığorta haqqından az olacaq. Biz tam məsuliyyətlə deyirik ki, bu qanun qəbul olundan sonra bir nəfər də olsun Azərbaycan vətəndaşı icbari tibbi sığortadan kənarda qalmayacaqlar. Qeyd edək ki, ölkə əhalisinin 10,8%, yəni 1,1 milyon nəfərini pensiyaçılar təşkil edir. Bunun da 64,8%-i yaşa görə pensiya alanlardır.